Keçən iclaslarımızda qanunları müzakirə edirdi. Bu gün nəyi müqayis edirik? Çox təəssüf, öz parlamentimizin daxilində Azərbaycan dövlətçiliyinə zidd olan düşüncələr müzakirə olunur. Bunu Milli Məclisin bu günkü iclasında parlamentin sədri müavini Fəzail İbrahimli bildirib. Burda fikir söylənildi ki, Vahid Əhmədov tələyə düşüb. Qətiyən bununla razı deyiləm. Vahid müəllim tələyə düşən adam deyil. Vahid müəllim nə eləyirsə bilərək edir. Nə danışırsa, düşünür danışır. Bu təsadüfi hadisə deyil. Adətən dövlətin, millətin çətin günlərində ağsaqqallara böyük ehtiyac duyulur. Bu çətin məqamlarda onların sözünə, nəfəsinə böyük ehtiyacımız var. Çox təəssüf ki, geniş həyat təcrübəsi bütün hökumətlərdə üzdə olan Vahid müəllim bu gün özünü müzakirə obyektinə çevirib Deyər ki, 3 deputatdan başqa hamısı saxtakırdı. Niyə mənim heysiyatıma toxunursan? Qardaş, adama deyirlər ki, bəyənmirsən, oturma da. Qəbul eləmirsənsə, vicdanın bu şeylərə dözmürsə, açıq şəkildə qoy mandatını, çıx, get. Dey ki, mən bacarmadım burada deyə Fəzail İbrahim də vurğulayıb.